Salam, hər vaxtınız xeyir olsun. Sizləri yeni bir videoda yenidən xoş gördük. Maqnit sahəsinin enerjisi bölməsinə aid olan suallara baxmışdıq və geriyə qalmışdı ətraflı yazılı cavab tələb olunan tapşırıqlar. Bugünkü videomuzda buna baxacağıq. Odur ki, başlayaq birinci sualla. Sarğacda cərəyanın şiddəti 10 amperdən 8 amperə qədər azaldıqda maqnit sahəsinin enerjisi 18 jul azalır. Sarğacın induktivliyini hesablayın. 1-ci növbədə maqnit sahəsinin enerjisi üçün induktivliklə və cərəyan şiddəti ilə əlaqəli bir düstur yazmışdıq və həmin düsturumuz L I -E kvadratı bölünsün 2 şəklində idi. Bu düsturdan istifadə edərək həll etməyə çalışacağıq. Deməli 1-ci növbədə biz induktivliyi bilmirik, düzdürmü? Onda yazıram L vurulsun. Cərəyan şiddəti nə qədərimiş? 10. Bu düsturda kvadratı var. Deməli onun kvadratı, yəni yazmalıyıq 100. Bölünsün düsturda 2 də var, bu 2-ni də yazırıq bura. Bu 1-ci növbədə. Sonra ikincisi 8 amperə qədər azaldı. Biz 8 amperə qədər azalanda cərəyanın şey enerjinə qədər olar. Onda əzrar L vurulsun. Yenə cərəyanın şiddətinin kvadratı, yəni 8-in kvadratı nə qədər edər? 64 edər. Bölünsün düsturdakı 2. İndi baxırıq ki, bura nə qədər olur? 100 L bölünsün 2 olur 50 L. Bu hissədə isə 64-ü bölürük 2-yə olur 32 L. Və bunların fərqi 18 jola bərabərdir. Deyirik ki 18 yol azalır. Yəni bunları bir-birindən çıxanda 18-ə bərabər olmalıdır. 50 L-dan 32 L-i çıxarıq. 18 L qalır. 18 L bərabərdir 18-ə və burdan L bərabərdir 1 Henry-yə olar. Yəni 1-ci sualımızda sarğacın induktivliyi soruşulurdu və sarğacın induktivliyinin 1 Henriyə bərabər olduğunu tapmış olduq. 2-ci sualda davam edərək. Induktivliyi 2 Henri olan sarğacdakı cərəyan şiddətini 3 dəfə artırdıqda cərəyanın maqnit sahəsinin enerjisi 8 Cül artmışdır. Sarğacdakı cərəyan şiddətinin başlanğıc qiymətini tapın. Yenə də V = L I² / 2 düsturuna müraciət edəcəyik. V görəcək ki Sargacın enerjisi cərəyan şiddətinin kvadratı ilə mütənasibdir. Yəni əgər cərəyan şiddəti 3 dəfə artarsa, bu deməkdir ki, enerji 3-ün kvadratı, yəni 9 dəfə artar və 9V olar. 9V bərabərdir V 8C olartıb deyirsə, V üstəgəlinin 8 yazırıq. V-ni bərabərliyin bu tərəfinə ataq, onda 8V bərabərdir 8-ə və V-ni taparıq ki, 1 جو ilə bərabərmiş. Bu maqnit sahəsinin enerjisinin başlanğıc qiymətidir. Və biz burada cərəyan şiddətinin başlanğıc qiymətini hesablamalıyıq. Onu da i = kök altında 2v bölünsün l düsturu ilə hesablaya bilərik. Bərabərdir e, kök altında 2 vurulsun enerjinin qiymətini 1 tapdıq, induktivliyin qiymətini də verib, məsələdə 2 henri. Onda bura da yazıram 2. 2-lər ixtisar getsə 1 qalar. Deməli, cərəyan şiddətinin başlanğıc qiyməti 1 amperə bərabər imiş. 3-cü sualla davam edək. Sabit cərəyan mənbəyinə aktiv müqaviməti nəzərə alınmayan sarğac qoşulmuşdur. Sarğacın maqnit sahəsinin enerjisini tapın. Enerjini tapmamışdan əvvəl biz cərəyan şiddətini hesablamalıyıq. Onu da yazarıq: i = ε / r + r = ε-nun qiymətinin, yəni elektrik hərəkət qüvvəsinin 8 volt, müqavimətlərində 1 və 3 olduğunu görürük. Yəni 8 bölünsün 1-dən 3-üncəsinə, yəni 4, buradan cərəyan şiddətinin 2 amper olacağını görmüş olduq. Və v və bərabərdir LI kvadratı bölünsün 2 düsturu ilə müraciət edərək biz sarğacın maqnit sahəsinin enerjisini hesablaya bilərik. Onu da yazaraq V bərabərdir induktivliyin 0.2 olduğunu verib Cərəyan şiddətinin isə 2 tapdıq və düsturda kvadratı var, yəni 4 bölünsün 2. 0.2 ilə 2 ixtisar gedər 0.1 qalar, 0.1-i də 4-ə vurarıq, 0.4 olar. Yəni sarğacın maqnit sahəsinin enerjisi 0.4 Cola bərabərmiş. Geldik 4-cü suala. Induktivliyi 0.6 Henry olan sarğacdakı cərəyan şiddəti 2 Amperdir. 0.3 saniyə ərzində Sarğacın maqnit sahəsinin enerjisi 4 dəfə artarsa, bu müddətdə sarğacda yaranan öz-özünə induksiyalı elektrik hərəkət qüvvəsini hesablayın. Maqnit sahəsinin enerjisi üçün LE kvadratı bölünsün 2 düsturu demişdik. Və görürük ki, maqnit sahəsinin enerjisi cərəyan şiddətinin kvadratı ilə mütənasibdir. Bu nə deməkdir? Maqnit sahəsinin enerjisi əgər 4 dəfə artarsa, deməli cərəyan şiddəti 2 dəfə artıb. Çünki Cərəyan şiddətinin kvadratı olduğu üçün 2-nin kvadratı olduğu üçün cərəyan şiddəti 2 dəfə artarsa, maqnit sahəsinin enerjisi 4 dəfə artar. E bizə də deyir ki, maqnit sahəsinin enerjisi 4 dəfə artır. Yəni bizə demək istəyir ki, cərəyan şiddəti 2 dəfə artıp. Cərəyan şiddətinin başlanğıc qiymətini nə qədər verir? 2 amper verir. İndi bu 2 amper 2 dəfə artmalıdır. Yəni olmalıdır 4 amper. Başlanğıcda 2 amper idi. 2 dəfə artdı oldu 4 amper. Öz-özünə induksiyalı elektrik hərəkət qüvvəsini hesablamaq üçün ε = L ΔI / Δt düsturundan istifadə edəcəyik. İnduktivlinin qiymətinin 0.6 olduğunu verib. Cərəyan şiddəti 2 Amperdən 4 Amperə qədər dəyişdi. Yəni dəyişmə 2 Amperdir. Onu da cərəyan şiddətinin dəyişməsi yerinə 2 yazıram. Keçən zaman müddəti də 0.3 saniyədir. Burada yazıram 0.3. 0.6 ilə 0.3 ixtisar gedər, 2 qalar. 2-ni də 2-yə vuraraq 4 olar. Yəni öz-özünə induksiyalı elektrik hərəkət qüvvəsinin qiyməti 4 volta bərabərmiş. Yəni 4-cü sualımızın cavabı 4 volt imiş. 5-ci sualla davam edirik. İnduktivliyi 3 millihenri, aktiv müqaviməti 0.7 ohm olan sarqaç elektrik hərəkət qüvvəsi 3.2 volt, daxili müqaviməti 0.1 ohm olan sabit cərəyan mənbəyinə qoşulmuşdur. Sarğacın maqnit sahəsinin enerjisini hesablayın. 1-ci növbədə cərəyan şiddətini hesablayaq. I = ε/R = R. Gəlinsin, R. Elektrik hərəkət qüvvəsinin 3.2 volt olduğunu görürük. Bura yazıram 3.2 bölünsün. Müqavimətlərin 0.7 və 0.1 olduğunu görürük və bunların cəmi olur 0.8. 3.2-ni də 0.8-ə bölsək cərəyan şiddətinin qiyməti 4 amperə bərabər olar. Və biz buradan artıq enerjini hesablay bilərik. V bərabərdir LI kvadratı bölünsün 2 düsturuna görə V bərabərdir induktivliyin qiyməti 3 millihenri, cərəyan şiddətini 4 tapdıq, burada kvadrat var, 16 olar, burada da 2 olar. 16 ilə 2 ixtisar getdi, 8 qaldı. 3-ü də 8-ə vurarıq, 24 olar. Yəni sarğacın maqnit sahəsinin enerjisi 24 millicoul ilə bərabərmiş. 6-cı sualda 5-ci sualla eyni qaydada həll olunur. Burada da birinci növbədə cərəyanın şiddətini hesablasaq, i bərabərdir. Düsturu artıq yazmıram, ε bölünsün r-i er üstəgəlinsin r er düsturuna görə ε-nin qiyməti 1.8, müqavimətlərin cəmi də 0.9 olar. Burada yazıram 0.9. 1.8-i də 0.9-a bölündükdə cərəyan şiddətinin 2 amperə bərabər olduğunu görərik. Maqnit sahəsinin enerjisini isə V = LI² / 2 düsturundan hesablasaq, induktivliyin qiyməti 7, cərəyan şiddətini 2 tapdıq, kvadratı 4 / 2. 4 ilə 2 ixtisar gedər. 2 qalar, 2-ni də 7-yə vurarıq 14 olar. Yəni Enerjinin qiyməti sağca maqnit sahəsinin enerjisi 14 millicolla bərabər imiş. 7-ci sualda isə tərsine. Bizə burada enerjini verib və elektrik hərəkət qüvvəsini hesablayandır. İndi biz buradan birinci növbədə baxırıq ki, cərəyan şiddətini hesablaya bilərik. Çünki bizə induktivlik verib və enerji verib. Baxın, induktivlik var, enerji var və biz cərəyan şiddətini hesablaya bilərik. Onu da yazarıq i bərabərdir kök altında ə 2v bölünsün l bərabərdir kök altında 2 vurlsun enerjinin qiyməti 9 induktivlinin qiyməti 2 2 ilə 2 sadələşdi kök altında 9 qaldı kök altında 9-dan da 3 çıxar yəni cərəyan şiddətinin qiyməti 3 amperə bərabərmiş onda i bərabərdir epsilon bölünsün r üstəgəlinin r düsturundan Epsilonu hesablasaq, epsilon bərabərdir i vurulsun r üstəgəlinsin r yaza bilərik. Onda yazarıq epsilon bərabərdir gerən şiddətinin qiymətini 3 tapdıq. Müqavimətlərin qiyməti də 0.7 və 0.1 idi. 0.7-yə də 0.1 gələrək 0.8 olar. 3-ü də 0.8-ə vurarıq, 2.4 olar. Yəni mənbənin elektrik hərəkət qüvvəsi 2.4 volta bərabərmiş. 8-ci sualda. Sargacın maqnit nüfuzluğu 1500 olan ferro maqnit içlik daxil etdikdə maqnit sahəsinin enerjisini colla hesablayın. Biz demişdik ki, ferro maqnit içlik daxil etdikdə, yəni bu sargacın içərisinə içlik daxil etdikdə induktivlik, induktivliyi artır. Necə artır? Sargacın maqnit nüfuzluğu qədər. Yəni sargacın maqnit nüfuzluğu əgər 1500-ə bərabərdirsə, onda bu deməkdir ki, Ə, induktivlik 1500 dəfə artacaq. Yəni 2 millihenr ikən 1500 dəfə artıb 3000 millihenri olacaq. Yəni induktivlin qiyməti 3000 millihenriyə bərabər olacaq. millihenri. İndi 3000 demək 3 10 üstü 3 demək deyilmi? Milli demək də 10 üstü -3 deməkdir. Burdakı 10 üstü 3-n, burdakı 10 üstü -3, 3 bir-birini apardı, yerə qaldı 3. Yəni induktivliyin qiyməti 3 Henryyə bərabərmiş. Onda biz buradan maqnit sahəsinin enerjisini hesablaya bilərik. V bərabərdir LI kvadratı bölünsün 2 düsturuna görə L-in qiyməti, yəni induktivliyin qiyməti 3, cərəyan şiddətinin qiymətini də I bərabərdir U bölünsün R düsturundan hesablaya bilərik. Gərginlik 10 volt, müqavimət 5 ohm. Onu da 5-ə bölərik. Nə qədər 2 amper olar və düsturda i-nin kvadratı olduğu üçün 2-nin kvadratı, yəni 4 yazacağıq bölünsün 2. Bax v bərabərdir l vurulsun i-nin kvadratı bölünsün 2. 3 4-ün 12, 12-ni də 2-yə bölərək 6 olar. Yəni maqnit sahəsinin enerjisinin 6 colla bərabər olduğunu görmüş olduq. Beləliklə maqnit sahəsinin enerjisi videosunun da sonuna gəlmiş olduq. İzlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Növbəti videolarda görüşənədək, sağ olun.